seçkilər yaxınlaşdıqca bir sıra siyasi dairələr və politologlar ümumiyyətlə bildirirlər ki, Azərbaycanda siyasi məhbusların işi bir qədər qaydasına düşəcək, amma göründüyü kimi heç də deyilən özünü doğrultmadı və siyasi məhbusların azad edilməsi prosesi bir qədər gecikir. Ümumiyyətlə, çıxı sahədə konkret addımlar da gözə çarpmır. Sizcə, yaxın zamanlarda belə bir addım atması hükmət tərəfindən gözlənilir mi? Əvvəldə deyək ki, arzu edirik ki, belə bir addım olsun. Amma hər halda son illərdə iqtidarın siyasətini biz təhlil eləsək, görərik ki, siyasi məhbuslar faktoru bu iqtidarın strateji xətlərindən biridir və bu məsələnin prinsipcə həlli yox, bu məsələnin qalmasında daha çox maraq göstərilir. Çünki ölkə daxilində iqtidara qarşı normal demokratik siyasi mübarizənin aparılmasına qarşı və xüsusən kütlənin və gənclərin bu prosesdə fəallaşmasına qarşı aparılan bir kursdur bu. Odur ki, yəni, konkret olaraq birbaşa bunu bu digər seçkilə bağlama olmaz. Xüsusən, indi dünyada demokratiya bir böhran xəttindən keçir. O baxımdan da mən güman eləmirəm ki, yəni, bu iki prezident seçkilərinin də qəbul edilib-edilməməsi kimi məsələlər artıq Azərbaycan iqtidarını o qədər narahat etsin. Amma hər halda, yəni, bir daha təkrar edirəm, beynəlxalq təşkilatların, ailələr hüquq müdafiə təşkilatlarının, ölkənin daxilindəki bizim milli bir sıra hüquq təşkilatlarının, ailəri şəxslərin müraciətlərinə də zaman-zaman müəyyən cavablar verilə bilər. Çünki həddindən artıq şişib bu məsələ və hər halda ilk dəfə olaraq doğrudur bir konkret siyasi məhbusa görə, İlqar Məmmədova görə Avropa Şurasından məlum prosedurun başlanması, yəni faktik olaraq Azərbaycanın ən nüfuzlu rəsmi müqavilə öhdəliyi ilə bağlılığı, Avropa Şurasının çıxarılması məsələsinin hətta gündəmə gəlməsi bu əlbəttə bir çox ciddi məsələdir. O baxımdan müəyyən addımların olması da istisna edilmir, bir daha təkrar edirəm, amma yuxarıdakı fikrimdə qalılam ki, konkret addımlar atılsa da bütün ölkədə bu siyasi məhbus problemi belə görünür ki, bu iqtidar qaldıqsa Azərbaycanda qalacaq. Avropa Şurasının bu məsələ ilə bağlı Azərbaycana göstərdiyi tərzində göz önündədir və belə davam edərsə digər beynəlxalq təşkilatlar da bu sıraya qoşulacaq. Sizcə konkret addımlar atılmasa ölkə daxilində hansı problemlər yaşana bilər və bu gələcək illərdə bizə düşünməyə? Bilirsiniz, bir qədər realist olmaq lazımdır. Mən biraz əvvəl də qeyd elədim, dünya bir demokratiyanın böhran keçirdiyi bir xəttdən keçir. Və təəssüf ki, hazırda biz də geosiyasi məsələlər, insan hüquqları məsələlərindən önə keçib. O baxımdan Avropa Şurasında imkanları sonsuz deyil. Digər beynəlxalq təşkilatların da bu istiqamətdə müəyyən səyləri məlumdur. Yəni, açıq-aydın bir qrup ölkələr Rusiya başda olmaqla faktiki olaraq ilk dəfədir, yəni bu, keçmiş SSR-yə dağıldıqdan sonraki dönəmdə faktiki olaraq bu təşkilatları şantaj edirlər, hətta oradan çıxarılmaqdan yox, çıxmaqla şantaj edirlər. Amma hər halda, yəni, əlbəttə ki, güman eləmək ki, burada hər şey ümitsizdir və bu ölkələrin imkanları da sonsuzdur. Resursları mən bu siyasi məhbus problemi mövcud olan ölkələri nəzərdə tuturam, iqtidarların imkanları. Bu da doğru deyil. Ona görə də burada nə qədər bu təbii ki, təzyiqlər davam edəcəksə, o cümlədən ölkə daxilindəki bu istiqamətdə müəyyən addımlar atılacaqsa, şübhəsiz ki, siyasi məhbus probleminin ən azı müvəqqəti olaraq müəyyən istiqamətləri, zahirə şəxslər üçün olmasa, nümunəsində bir müəyyən irəliləyişlərə nail olmaq olar.
məsələn, sizin keçmiş və bu kanal 13-ün rəhbəri hazırda həbsdədir. Biz Mehman Əliyevin hüquqlarını müdafiə ilə məşğullandı, onun həyat yoldaşı bu istiqamətdə danışdı, məlumatlar var. İlqar Məmmədovun, Əli İnsanovun, Fuad Qəhrəmanının, Gözəl Bayramının, yəni Azərbaycan sözün doğrusu mən bilmirəm, birinci yerdədir ya ikinci yerdədir bu siyasi məhbusların sayına görə Avropa Şurasına üzv olan ölkələr arasında. Son dövrdə bizim qardaş Türkiyədə, deyəsən, bu istiqamətdə ön sıralarda yer aldı. Hər halda yəni bu məsələ istiqamətində demək ciddi bir həllə ehtiyac var. Çünki bir daha təkrar etmək olar, bu ayrı-ayrı insanların məsələsidir, demokratiya məsələsidir, insan hüquq məsələsidir. Bu öz-özlüyündə olduqca müstəqil bir dəyərdir və demək bu istiqamətdə hansısa bir problemin olması hər hansı bir cəmiyyət üçün çox böyük bir gerilikdir və bunun əlavə isə konkret Azərbaycan üçün bu milli təhlükəsizlik məsələsidir. Çünki məhz Azərbaycanda bu insan hüquq sahəsindəki vəziyyətin belə olmasından istifadə edərək, istər ermənilər, istərsə onların müdafiə edən şəxslər Dağlıq Qarabağın Azərbaycandan ayrılmasının, ermənilərin göyə belə bir cəmiyyətdə yaşamasının qeyri-mümkün olmasının və s. bir istiqamətdə təbliğat aparırlar və demək bizim faktiki olaraq dövlətimizin varlığı, mövcudiyyəti və torpağımızın bütövlüyü yolundakı mübarizəmizdə çox ciddi əngəl ola bilirlər. Və birinci növbədə dövlətin və hər bir hakimiyyətin, hansı siyasi qüvvənin hakimiyyətdə olmasından asılı olmayaraq, gərək bizim həm də düşmənlərimizə, bir daha təkrar edirəm, bu insan hüquq məsələsinin müstəqil bir faktor olmasını istisna deyil. Ən azı bu səbəbə görə gərək Azərbaycan ona qarşı təcavüz eləmiş ölkələrdən daha yüksək bir demokratik standartları olduğu bir cəmiyyət yaratsın və bütün dünyaya demək bunu sübut edib nümayiş etdirsin. Əksinə, hətta bizim üzərimizə hücum eləmək üçün əlavə dəlillər verməsin. Bir daha təkrar edəm, o baxımdan bu siyasi məhbus problemi bir insan hüququ məsələsindən başqa Azərbaycan üçün həm də təkrar edirəm, bunun altını çizirəm. Bir milli təhlükəsizlik məsələsidir və faktiki olaraq yəni bunu başa düşmək lazımdır ki, demək bu mübarizə və bunun həlli əslində Qarabağ rolunda mübarizənin də bir tərkib hissəsidir. O baxımdan demək arzu olunan odur ki, bir daha təkrar edirəm, burada söhbət siyasi mübarizə Azərbaycanda demokratik qüvvələr, milli qüvvələr təbii ki, davamlı olaraq öz fəaliyyətlərini davam etdirəcəkdir bu istiqamətdə. Amma arzu olunan odur ki, ən azı bu məsələdə müəyyən bir konsensus olsun və indiki bu 100-dən yuxarı siyasi məhbus sayı siyahıda müxtəlif siyahlar var, amma hər halda aparıcı beynəlxalq təşkilatların və aparıcı tanınmış ekspert səviyyəli milli hüquq müdafiə təşkilatlarının tanıdığı bu məhbuslar azad edilsin. Bir daha təkrar edirəm, mən bunun prezident seçkiləri ilə bir əlaqələndirilməsini o qədər əhəmiyyətli saymıram, amma nə ilə əlaqələndirirlər, əlaqələndirilirsə əlaqələndirilsin, bu məsələnin demək həllinə ehtiyac var və demək mən hesab edirəm ki, hər halda vəziyyət o qədər də ümitsiz də deyil. Davamlı mübarizə olarsa müəyyən nəticələrə bildirmək olar. Növbəti prezident seçkilərində artıq Rəsul Quliyev çox iddialı çıxışlar edərək bildirir ki, seçkilərə qatılacaq. Eyni zamanda İlqar Məmməd təzkilər bəhrəsini verir ki, İlqar Məmməd vazirlər açısından sözsüz ki, o da ən rəhmli namizədlərdən biridir. Eyni zamanda bildirilir ki, növbəti prezident seçkilərində birinci vitse prezident Mehriban Əliyevə öz namizədliyini verəcək və bu daha çox danışılan məsələdir. Sizcə növbəti il baş tutacaq prezident seçkiləri digərlərindən nə ilə fərqlənəcək və burada baş verən prosesdə ölkənin daxili gücünə zəifliyi və ya güc qatacaq mı? Belə bir dövrdə yaşayırıq ki, burada hətta bir ilə 6 ay sonraya da demək proqnozlar verilməsi bir qədər doğru olmaz. Məsələn, bugün bir indiki situasiyada bir proqnoz vermək olar və yaxud bir fikir vəziyyəti bir cür dəyərləndirmək olar. Ola bilər 6 aydan sonra, xüsusən 1 ildən sonra vəziyyət başqa cür dəyərləndirilsin. Bu prezident seçkilərinə də aid. Hal-hazırda yəni faktiki olaraq
İndiki məqamda siz sual versəz ki, deyək ki, bir aydan sonra seçki olacaq, seçkilərdə siz iştirak necə baxırsınız? O cümlədən bu seçkilərdə iştirak etmək barədə bəyanatlar verən şəxslərin iddialarını necə dəyərləndirirsiniz? Mən onu bir cür fikir söyləyərəm, rəy bildirərəm. Amma bir ildən sonra hələ vəziyyət hansı istiqamətə dəyişəcək, nə olacaq, hansı situasiya mələ gələcək, istər daxili səbəblərdən, istər xarici ola bilsin faktorların, regional proseslərin nəticəsi olaraq başqa bir məsələ. Ona görə hazırlayıq, heç kimə qadağan eləmək olmaz ki, yəni bu prezident seçkilərində nə üçün iştirak edəcəyik, yəni namizəd kimi iştirak edəcəyik, bu demək istiqamətdə fikirlər səsləndirilirsə, onlara tənqidi münasibət bildirilsə, amma eyni zamanda ölkədə heç bir seçki situasiyası yoxdur, faktik olaraq. Bu tamamilə bir qeyri-ciddi görünən bir vəziyyətdir. İndiki seçki qanunu, indiki seçki komissiyaları, indiki seçki mübarizəsi üçün mövcud olan situasiya, kütləvi informasiya vasitələri, xüsusən televiziyaya çıxış yolları və s. Əlbəttə ki, bu cür hər iki mövqeyin özünə görə əsasları vardır. Ona görə yol vermək olmaz ki, hal-hazırda qarşı duruma baş versin. Mən müxalifət düşərgəsində aid edirəm bunu. Demək, və namizədlər məsələsinə gəldikdə isə, yəni müxtəlif namizədlər, Müsavat Partiyası hələ bir 4 il bundan əvvəl, 3 il bundan əvvəl İsa Qəmbərin namizədləri sürüb, hələlik Milli Şura və AXCP-nin iştirak edib eləməsi aydın deyil. Adını çəkdiyiniz Rəsul Quliyev, İlqar Məmmədovun da barədə fikirləri səslənir. Hazırda, məsələn, son dövrdə hansı hadisə baş verdi? İlqar Məmmədov həbsdə olsa da ona bir siyasi partiya sədri statusu alması gözlənilirdi ki, real partiyaya çevrilir və İlqar Məmmədov da çox böyük ehtimalla onun sədri olur. Müsavat Partiyasının qərərgahındakı iclas salonunda belə bir qurultayın keçirilməsi məsələsi gündəmə gəlmişdi. Çünki hakimiyyət başqa bir, hətta başqa hakimiyyətdən olmayan bəzi qüvvələr də onlara yer ayırmaq məsələsində problem yaratmışdılar. Bunun Müsavat Partiyasının probleminin hətta Müsavat Partiyasının qərərgahının alınması məsələsi gündəmə gəldi. Yəni, vəziyyət faktiki olaraq demək bu şəkildədir. Mənim fikrim isə, mənim fikrim ondan ibarətdir ki, faktiki olaraq bu Azərbaycan siyasi müxalif bu şablondan çıxmalıdır. Yəni, əgər son təxminən bir 25 il davam edən bir mərhələnin başa düşüb çatdığını bilmək lazımdır ki, biz fərqli bir situasiyada yaşayırıq və bu fərqli situasiyada da fərqli taktika yürüdülməlidir. Yəni, istər seçkilərə münasibətdə olsun, istər təşkilatlanma formalarına, fəaliyyət üsullarına, təbliğat şüarlarına münasibətdə fərqli bir yol seçilməlidir. Fərqli ideya və fikirlər gündəmə gətirilməlidir. Təəssüf ki, yəni bizim çünki hətta demokratik imitasiya mərhələsi də başa çatıbdır, yoxdur hazırda. Və demokratik imitasiya naminə güya iqtidarın hansısa tatil geçişlər edəcəyinə hansısa ümit bəsləmək də hal-hazırda mənasızdır. O baxımdan yəni bunu başa düşmək lazımdır və bu fikirdə əgər bu baş verərsə, başa düşülərsə, məncə fərqli addımlar üzərində düşünmək lazım olacaq. O halda bu seçkilər məsələsi, seçkilərdə iştirak eləmək və ya eləməmək və bununla bağlı olan məsələlər arxa plana keçir. Bu müzakirələr əslində yəni başlanıb da, amma təəssüf ki, yəni xüsusən aparıcı siyasi qüvvələr arasında bunun bir sistemli həlli istiqamətində hansısa bir istər sözdə, fikirdə, düşüncədə, istərsə hərəkətdə hələlik bir ciddi biz reallaşmasını görmürük. Məncə biz o vəziyyətə gəlib çatmışıq və ola bilsin ki, yəni bu seçki məsələsində münasibətdə özünü bu diskussiyalarda, müzakirələrdə bu məsələ gündəmə gəlsin. Konkret olaraq isə yəni bu indiki vəziyyət qalacaqsa mən elə bir əhəmiyyətli məsələ saymıram sözün doğrusu. Hansı postmajor baş verməsə. Bəs sizin özünüzü və demək
Bu barədə bizim bu yaxınlarda qurultayımız oldu və mən orada da çıxış edib fikrimi dedim. Bu seç o cümlədən seçkilər məsələsi barədə. Yəni bu mənada ki, seçkilər olacaq, bununla görə növbəti 7 il və yaxud nə qədərsə demək 3 gün artıq gündən müəyyən olunacaq. Bu da belə də deyil. Və istənilən an, istənilən vəziyyət yarana bilər. Yəni proseslər uzana da bilər. Bizim ömrümüzdən də çox uzana bilər bizə arzu eləmədiyimiz bu proseslər. Eyni zamanda hər an fərqli bir şəkildə, fərqli hadisələr başlaya bilər. O, bu situasiyə uyğun olan bir taktika işlənib hazırlanmalıdır. Strategiya isə əlbəttə ki, dəyişməz qalmalıdır. Yəni, istər demokratik dəyərlər, istər demək, torpağımızın azad olunması olunan mübarizə ilə bağlı olan məsələlər. Strateji olaraq, hədəfdə tutularaq bir daha təkrar edirəm, ciddi taktiki gedişlərə getmək lazımdır. Bunlardan bir əlaməti də artıq seçkiyə köklənməyin həll edici olmadığı, eyni zamanda bundan da kənarda qalmağın ehtiyacı olmadığını boşa düşməkdən ibarət. Bəs sizin özünüzün seçki ilə bağlı planlarınızın, hər hansı bir siyasi partiyə blok yaratmaq və ya bizim demək partiyamızın hər halda proseslərdə hal-hazırda o qədər də həll edici rol oynamasa da bizim təşkilat. Onları bu yaxınlarda biz qurultayda müzakirə elədik və hər halda ümumi qərar bundan ibarət oldu ki, partiya rəhbərliyi, onun mərkəzi qurumları bu seçkilərlə bağlı seçkilərdə öz namizədi ilə iştirak etmək məsələsini gündəmdə saxlasın, müxalifətin bu seçkilərdə birlik modelinin prioritetliyini qorumaq demək şərti ilə vəziyyətə uyğun olaraq yəni qərar verəcək. Mən yuxarıda bu məsələnin tərəfləri barədə danışdım. Situasiyadan asıl olaraq demək barədə qiymət verəcək. Təşəkkür edirik. Sağ olun.